Siz idman efirindəsiz. Niderlanda bağlanırıq dərhal, çünki orada setin sollarına doğru gedirik. Çetin hesabına üstünlük məncə bizim tərəfimizdədir. Nəsə? Çox çətin vəziyyətdən çıxa bildik. Çətin vəziyyətdən çıxdığımızı söyləyirlər. Nə baş verib biləcəyik? Halina! Diskat hücumu. Həl oynayırıq. Sadəcə izlədilər. 15-14. 15? Halina da məhz bu cür. 14. Zəng var, 596-75-04. İradə xanım, hələ ki günün qalibidir, onun əlindən hədiyyəni ala bilərsiniz. Radar yarışıda bir dəqiqə vaxtınız var, A hərfindən istifadə etmirsiniz. 3 saniyədən ki, cavab vermirsiniz. Və... Ayağı sürüşdü, gəlin fikir verək. Heç biri bilmirəm sözünə maksimum 2 dəfə istifadə edə bilərsiniz. Özünü də çarşdırdı, bizim blokumuzu da çarşdırdı, hamını çarşdırdı, amma nəticədə xal balqarlarındır. Amma biz yenə də hazır olmalıyıq. Təbii. 16-14 rəqib öndədir. 13-8 idi biz reklama gedəndə, kifayət qədər bu... 16-15. Fərqə qazanmışdır, indi 16-15 oldu, daha bir xal qazandıq. Nə olursa olsun, 5 seti məqlubu olmamalıdır. Setin çox gözlədilməz genişatı. Setin əvvəlində hesab 13-8 idi. Nə baş verdi? Balqarların xeyrinə idi isə... Mənzərə başqadır, tamamilə başqa. Nə baş verir? Gəldəyik və bizim şansımız var. Hücuma şansımız var. Palina Rəhimova. Palina Rəhimova. Göndərir, burada... Milanova olur. Başnakova, Milanova topa burada özünü yetirir. Əla, xal bizimdir. 16-16-dır, amma bir deyəsin etiraz da var. Gəlin baxaq buna. Hesab bərabərləşir. Əla, hesab bərabərləşirsə, bərabərləşir və bu əladır. Biz otlardan, bu səhvlərdən... Nə baş verəcək, nə baş verəcək? Üstünlüyü nə baş verir? Rəqib önə keçir. 17-16 hesabı ilə rəqib öndədir. Siz isə son dəqiqələrdə 596-71-04 şəhər telefonuna zəng edə bilərsiniz. Bugün nəsə passiv idi. Hə, radar yarışında bir dəqiqə vaxtınız olur. A hərfinə, A hərfinə istifadə edəmirsiniz. Maksimum 3 dəfə. Maksimum 3 saniyədən geç cavab vermirsiniz. 2 dəfədən çox olmamaqla heç biri və bilmirəm sözlərindən istifadə eləmirsiniz. Üç yanvar tarixində debat layihəmiz olacaq. 14 yanvar tarixində isə Ramiz Mirzəzadənin ad gününü qeyd edəcəyik. Sabah həmkarım Eldar Məhəmmədli ilə bərabər buradayıq. Yenə radar və yenə xəbərlərimiz olacaq. Və... Şənbə günü isə Ramal Lord Aslanı burada olacaq. Atalar üçdən deyib. Nəhayət bu dəfəki gəlişi alınacaq. Hər dəfə nəsə çıxır. Bir tilsimə düşür sanki. Bu arada bugün Lozanada yenilmələrin qış olimpiya oyunları start götürür. Üçüncü dəfə təşkil olunan yarışda Azərbaycan ilk dəfə olaraq bir idmançı ilə sürətli konkidə mübarizə aparacaq. Sabah idmançımız mübarizəyə başlayacaq. Əgər ilk mərhələdə qalib gəlsə, 13 yanvar tarixində finalda iştirak hüququ qazanacaq. 79 ölkədə 1792 idmançı mübarizə aparacaq. Tariximizdə ilk dəfə yenilmələrin qış olimpiya oyunlarında istifadə iştirak edəcəyi. Hər halda maraqlı bir yarış olacaq. Bağlanaq Niderlanda. Xal qazanma. Nə baş verir? Bilmirəm. Bugün o qədər də müsbət təsir bağışlamır. Karakaşovanın servisi. Karakaşovanın servisi. Ayşən və budur 17-ci xal besindir. Ayşən əl oldu. 17-19 fərqi 2-2. 17-19 birinci tentdə belə oynamaq lazım. Ötürmə, zərbə və rəqibin heç bir şansı yox. Ümumiyyətlə, bacardıqca rəngarəng hücumlardan istifadə etmək lazım. Palinadan da eskəsir. 20 xalı var Palinanın. Eskəsir Palinadan, bu nəvəzdə isə... Palina səhvə yer verir. Servisi. Bu anlarda setdə servis yenilirərkən səhvə yol verməmək lazım. Top tora deyir və 20-17 məqlubu. Təhlükəli olur. Bu xalardan qaldırma olacağımı? Çətin olacaq, işimiz çox çətin. Yaqubova, Qaynatov, Nikolinaya bu.
bloku aldanır. Bak belə. Hə lan. 18-20 belə oynamaq lazımdır. 18. Vasif qal bu vəziyyətdə taymaq götürə bilməz. Çünki pul qrup səhnələmirəmsə. Hər öz top sərvə deməkdir. Oxumaq lazımdır. Bacardıqca zəif nöqtəsinə. İndi servisi yenə etdirəcək. Servisi yenə etdirərkən diqqətli olaq. Başmakova. Əla bir servis gözləyirik Başmakovadan. Başmakovanın servisi. Janna topu qəbul edir. Bravo, oxudu. Əla! Ayşən əla oynayır. Super sənəş Ayşən. Ayşən və top meydandadır. Möhtəşəm oynayır Ayşən əziz dostlar. Əla, kapitan bu dəfə öz gücünü, öz sözünü deyir meydanda. Həm blokda yaxşı oynadı, həm də son ötürmədə Ayşənin əla bir oyununu gördük. Fərq 1-ə idi, əziz dostlar. Efrin sonu nə qədər qalıb çatacaq mı? Mənə çox maraqlı. İçimizə bu seti çatdıraq. 5 dəqiqə yəqin ki, set bitər. Ümid edirəm ki, bizim yaxşı nəticəmizlə bitəcək. Ayşən əla oynayır burada. Başnakova. Başnakova yenə servisi yenə itirir. Oradan top qəbulu çətinləşdirir. Janna. Zərbəsi blokdan qaydan top. Nikova. Elə-elə səs eşitməyib. Burada nə baş verir? Ayşən yerdə qalır burada. Nə dərd bazarı girirsə? Bağlamışam mikrofonu. Elə-elə getməsin. Hə, nə baş verir? Ayşən yerə yıxıldı. Bax, yerə sərildi Ayşən. Elnur fikir verir, yerə sərildi Ayşən. Vəziyyəti ciddidirmi görək? Çox heyif, çox heyif. Görək, nə oldu? Göz dəydi Ayşənə. Gəlin, baxaq. Nə oldu? Zədəsi çox ciddi deyəsən. Oynaya bilməyəcək. Çox əfsus. Alqışlayırlar onu. Çox, çox əfsus. Ayşəni təsəlli verir. Onun meydandan çıxmasına görə. Elnur, Beynura bağlanaq. Elnur, zədəsi çox ciddi. Nə göstərirlər orada? İndirsən bizi... İndi iki şəxsin köməli ilə... Nə baş verdi? Epizodun təkrarını göstərsələr çox yaxşı olardı. Nə oldu Ayşənə? Təkrarını mən də baxmamışam. Həqiqə baxaq indi bir yerdə. Yani. Aha, baxaq. Göstərsələr, baxaq. Amma zədəsi iləsən ciddidir. Çox ciddi olmasın. Ciddi. Kənarda yerləşib. Nə baş verdi? Ayşənə göz deyir. Deyəsən ağlayır. Ağlama, yox, ağlama yox, Ayşə. Yox, ağlamır, yox. Sən də yerin xoşlayırsa kimsə ağlamır. Yerin xoşlayır. Ayşə çox yaxşı. Biz bir iki zədədən o macəra ağlayır. Və o ağlı, o çox gözəl xal qazandırdı bundan öncə bizdə. Növbəti oyunda, sabahki oyunda, Polşadakı oyunda. Polşada ayağına buz qoyublar. Buz qoyublar, ayağından zədələndi. O yenə kim girəcək və sabahki yerə düşərkən yaxşı düşmədi. Hə, yaxşı düşmədi. Ayağı burxuldu belə deyə. Və sabah Porsche ilə oynayacaq, heç olmasa oynasın. Ayşə bizə çox lazımdır. Yığma kapitan zədələndi. 21-ci xal qazanır rəqibimiz. Kim giyirdi Ayşənin yerinə? Şəfaqət də Yaqubov ilə əvəzləndi. Şəfaqət Həbibov, onu da bayramı təbrik elədi. Nə baş verdi burada? Palina da meydandan çıxır. Şəfaqət girir onun yerinə. Nə oldu, nə oldu? 23-19 uduzuruq. Uduzuruq. Bu seti də uduzsaq artıq 3-1... 22-19. 22-19. Niyə qulağıma 23 dedilər? Onlar səhv edilir. Səmədova əl oynayır burada. 22-20. Şəfaqət də meydandadır. Onu da bayramlaşdıq yeni ildə. Çox dəyərli Şəfaqət Həbibova. Maşallah, bir nəfər bıraqmamışsın. 20-22-dir. Haydi Pavlinka. Ancaq xanımlara yazmışsan, yoxsa ümumiyyətlə. Hər kəsə. Yaxşı. Topu qazanırıq, daha bir xal qazanmaq olar. Yenə də hücum şansını popoşa verdik. Nə baş verir? Bizdən. Top bizdədir. Xal qazanmaq, seti və əla, əla, seti qazanırıq. Nəsir? 22-21, 22-22. 1. 22-21. Həyəcan dolu dəqiqələrdir və fikir verin, 4 xaldan çox öndə idi rəqib, amma indi minimum, minimuma indirir xalı, Urfan tamamilə düzgün söyləyir. Servislər topu qazanıb, hesabı bərabərləşdirmək lazımdır. Nə baş verəcək, gəlin baxaq. Kənara bax. Ya, ya, ya. Bunu eləmək son dəqiqələrdə olmaz. Bunu eləmək son dəqiqələrdə olmaz. Urfan bayramı təbrik eləmişsən. Yox. Yox, görürsən. Urfanla ümumiyyətlə tez danışırıq. Niyə təbrik eləməmişsən? Ümumiyyətlə danışırıq. Ya, ümumiyyətlə. Yaxşı. Hə. Sən kimi təbrik eləmişsən? Heç kimi.
Şefaqa tempe düştü. Ne inecek burada? Karakarşova. Match point Bulgaristan, əziz dostlar. Çox heyif. Minimuma gətirəsən, sonra qələbə qazana bilməyəsən, insan həqiqətən də udlanır. Match point Bulgaristan. Biz Bulgaristana məğlub oluruqsa, Niderlanda heç Polşayla oyunumuzu keçirmədən texniki məğlubiyyət eləyək və duraq, dönək Azərbaycana. Yəni, həqiqətən, son iki oyunda ikisində də məğlub olmuşdu palyaqlara və şeyə, Niderlandlara. Bugün Polşa Bulgaristanı məğlub eləyirsə, biz Bulgaristanı məğlub eləyə bilmirik ki, sabah Polşa ilə işimiz çox çətin olacaq və formal bir oyundur. Səmənova xal qazandırır, nə baş verir? 22-24. Bilmirəm, nə olacaq? Son saniyələrdə ümid var mı? Son 50 saniyə bizdə. Son bizdə 50 saniyə, amma orada ümid eləyirəm ki, son 50 saniyə olmayacaq. Haydi qızlar! Haydi millimiz! Deyə Urfa Məmmədli səslənir. Nə baş verir? Gəlin baxaq. Son